Azərbaycan Respublikasının Xarici İşlər Naziri Ceyhun Bayramovun Cenevrədə ATƏT-in Minsk qrupunun həmsədrləri və Ermənistan Xarici İşlər Naziri ilə görüşü başa çatıb. Bu barədə Azərbaycan Xarici İşlər Nazirliyi məlumat yayıb. Məlumatda deyilir, görüşdə Nazir Ceyhun Bayramov münaqişənin beynəlxalq hüququn norma və prinsipləri, eləcə də BMT Təhlükəsizlik Şurasının qətnamələri və beynəlxalq təşkilatların qərar və sənədləri əsasında həllinə dair Azərbaycanın mövqeyini təqdim edib. Humanitar tədbirlərdən bəhs edən Nazir Ceyhun Bayramov Azərbaycanın sərgilədiyi konstruktiv yanaşmanı vurğulayıb. Bu xüsusda Azərbaycan tərəfindən bir tərəfli qaydada cəsədlərin habelə ahıl erməni qadınının Ermənistan tərəfinə təhvil verildiyini qeyd edib. Nazir Azərbaycanın bu təklifini çox öncədən irəli sürdüyünü bildirib. Nazir Ceyhun Bayramov həmçinin Ermənistanın beynəlxalq humanitar hüququ kobud şəkildə pozaraq mülkü şəxsləri və yaşayış məntəqələrini məqsədli şəkildə atəşə tutmasının qəbul edilməz olduğunu vurğulayıb. Görüşün təşkilatçısı olan ATƏT-in Minsk qrupu isə Azərbaycan və Ermənistan tərəflərinin Cenevrədəki görüşdə mülkü və qeyri-hərbi hədəfləri hədəf almamaq barədə razılığa gəlindiyini açıqlayıb. Bəyanatın digər bəndləri isə bunlardır. Həmsədrlər tərəfləri dərhal humanitar atəşkəs də daxil olmaqla götürdükləri öhdəliklərə tam əməl etməyə çağırırlar. Tərəflər Beynəlxalq Qırmızı Xaç Komitəsinə lazımi təhlükəsizlik zəmanətlərini verərək döyüş sahəsindəki qalıqların toplanılmasında və mübadiləsində fəal iştirak edəcəklər. Tərəflər bir həftə ərzində Beynəlxalq Qırmızı Xaç Komitəsinə giriş və mümkün mübadilə üçün həbsdə olan əsirlərin siyasını təqdim edəcəklər. Tərəflər 10 oktyabr birgə bəyanatının 2-ci bəndinə uyğun olaraq atəşkəsin təsdiqlənməsi üçün mümkün mexanizmlərlə bağlı yazılı şərh və suallar təqdim edəcəklər. Tərəflər 10 oktyabr birgə bəyanatının 3-cü bəndinə uyğun olaraq hər tərəfli həllin əsas elementləri ilə bağlı mövqeylərini aydınlaşdırmağa yönəlmiş açıq və əsaslı danışıqlar aparacaqlar.